Rozanın oğlu hədələndiyini açıqladı. Son dəqiqə xəbərlər üçün kanala abunə olmağı unutmayın. Xəbər verdiyimiz kimi, bir neçə gün əvvəl müğənni Roza Zərgərlinin övladlığa götürdüyü oğlu Gerard Qafarov iş tapa bilməməsindən və bu səbəbdən yemək almaq üçün pulunun olmadığından şikayətlənib. Olayaz xəbər verir ki, Gerard Qafarov sosial şəbəkə hesabında paylaşım edərək bildirib ki, ona kimlərsə hədə qorxu gəlir. Az hədə qorxu gəlin. Düzü kimdənsə qorxum yox. Amma yenə yerim və ünvanım bəllidir. Gələ bilən gəlsin deyə Gerard Qafarov yazıb.